Bismillahirrahmanirrahim. Salam aziz dostlar. Bugün Şam azanı ile birlikte Rəbiyül Əvvəl ayı daxil oldu ve Səfər ayı bitti. Biz Səfər ayında Peygamberimize ve onun balalarına, İmam Hüseyin Aleyhisselam'a, Əhl-i Beytə əza saxladıq, gözyaşı tökdük. Səfər ayı ağır ay idi. Peygamberimiz buyurur ki, herkes bu ayın bitmesini mənə xəbər versə, mən ona muştuluq verirəm, ona müjdə verirəm. Görün nə qədər çətin bir aydı ki, çox müsibətlər, çox ağır günlər var idi bu ayda. Artıq biz bu ayı geridə qoyduq və Rəbiyül Əvvəl ayını qarşıladıq. İndi isə Rəbiyül Əvvəl ayının gəlişi ilə Allaha şükür və səcdə eləmək vaxtıdır. Allah bu Məhərrəm və Səfər ayını bizim ömrümüzün axırıncı Məhərrəm və Səfər ayı qərar verməsin və bu ayda qazandığımız mənəviyyatı, savabı qoruyub saxlamağı bizə nəsib eləsin inşallah. Allah bu üzümüzə gələn Rəbiyül Əvvəl ayını bütün İslam aləminə, xüsusən Azərbaycanımıza xeyirli, bərəkətli qərar versin inşallah. Rəbiyül Əvvəl ayı adından göründüyü kimi 12 ayın baharıdır. Çünki bu ayda Həzrəti Rəsulullah sallallahu aleyhi və alihi və səlləm dünyaya gəlib və bu ayda Allahın rəhməti hamıya şamil olar. Rəbiyül Əvvəl ayı çox bərəkətli bir aydır. Çalışaq bu ayın bərəkətlərindən istifadə eləyək. Elə bu ayın bərəkəti onun birinci günündən başlayır. Yəni bu gecə və sabahki gün Leylətül Məbit hadisəsinin baş verdiyi gündür. Yəni Məkkə müşrikləri həmin Rəbiyül Əvvəl ayının birinci gecəsində istədilər Peyğəmbərə suiqəst eləsinlər. Peyğəmbərin yerində bir nəfər yatmalı idi ki, Peyğəmbərimiz hicrət eləsin Məkkədən Mədinəyə. O şəxs Həzrəti Əli əleyhissalam oldu ki, Peyğəmbərin yerində yatmağı qəbul elədi və onun barəsində Qur'an-ı Kerimdə ayə nazil oldu ki, insanlardan bir nəfər var ki, o Allahın razılığına görə Peyğəmbərin salamat qalması üçün öz canını fəda edir. O da Həzrəti Əli əleyhissalamdır. Allah təala dünya və axirətdə bizləri o Mövla-i Müttəqiyandan ayrı salmasın. Allah bizləri Peyğəmbər və Əhl-i Beytinin layiqli davamçılarından qərar versin inşallah. Onların bu dünyada ziyarətindən, ahirətdə şəfaətindən bizləri binəsib eləməsin inşallah.